Rahmet sizler şu şunçekle fukaralar oylab, şimdi adli halkla oylab. 475. Salli Tayanç Punkti. O'zbekiston Respublikasi Ichki ishlar vazirligi Xorazm viloyati Ichki ishlar boshqarmasi Yangiariq tumani Ichki ishlar bo'limi. Assalomu alaykum, hurmatli yurtdoshlar, hurmatli obunachilar, hurmatli bizani kuzatuvchilar. Biz xudo xolosa yana shu kommunizmga keldik, Sherobod mahallasini. Şurada uyda yalnız kalacağın ataya birinci videosunu çıkarmadık. İndi bir yoku da halasa ikinci videosuna geldik. Hazır bir de şurada komşuları çıkıp şurada komşuları bilen bir gelikte hazır yeni alıştılar. İndi komşularından hem şu kişi hakkında bir toluk məlumatlarını alamız. Yine şurada yakın komşuları var. Şu hakkından biraz gene bir ağamız hakkında bir məlumatlı anamız. Esselamu aleyküm, esselamu aleyküm. Yaxşım usta, esselamu aleyküm. Sizler konuşuları sizler hın? İndi köpçülük insan, iş anadı köpçülük insan iş anmıydı? Şurada yine neçik yıllık konuşusla. Ağam evvel neçik usta mıydı, ne mıydı? Hazır neçik, neçik mindi akvala gelip kaldı. Şu hakkında bir azgına bir məlumat bərsənizle. Şurada görüb oturgan yaxşı insanlar var, bizəni küzətib oturgan. Yardan bərəm istəyib durgan insanlar var. Şulara bir az qana bir məlumatlarını bərsəniz ağa. Öz izdən başlayıb şu. Aytıq nəsə, şu əvvəl neçə adam idi? Şular haqqında bir az qana bir çünki aytıb bərsəniz. İndi ağam özü bilən gəpləşədə olmasa səlginə qınaq qoyğan din bolduq şuna. Qonşularından soralı dedik də. Hörmətli abunəçilər, əvvəla salamun əleykum. İndi Ergəşvay Mən şəhirtim idi, Kologül usta bala. 5-10 yıl davamında yanımızda işləyib bir roz yarını, yaxşı yamanını sürəb vardı. Yaxşı ilə bir el içinə koşulub bariyatır idi, taza cay salıb. Şu yinə caynam görüb durub usta. Yaxşı axvalda məhz qullas bəri bir atafliniyəsi yox. Oturuşa bir, turuşa cay məsələləri bir əli bir köngildəki dinəməz. Ne dediniz? Sıcağı yok, buna bir karavuçusu yok. Kızını turmuşa çıkarıp verdi. Kızı bu vaxtında biraz gına bir iş yılısından net ededi. Hazır boyunda bulup hele sönç havaran bulup durdu. Büyün bir şey doyu denem gep bu. Ne deyiz? Bu ay ne hele bosa. Ferzentli boğandan ki yine o kız bala çıkıp gittiğin aralık masafasına uzakrak. Bunu ekesine gelip karışık kıyırrak oladı. Şehitimiz hem meyş kolundan geldi ona da bir devliğini buldu. Şu bir insult ötürdüğünden bir 3-2 kilo yük yüterip bir miydi hazır. 10 adım atsa bir demir kısıp oturup kaladı. Bir kuruş tutup bir keserlerine de onun adetlere bağlı. Hakikattan hem keser ah, doğru mu? Şimdi köpçelik insan öz işlesin de komentarlarda yazıptı lan. Evvelen bak hürmetli yurttaşlar, hürmetli abunacılar özü işleyecek olsa evvelen bizlere müracaat kılmayı dediler. Şimdi eğer kim midir kolundan imkan olsa yardım gel beriş. Şu yardım berinle bu masa özü işlesin. Özü işlediği olmasa menem yemeseydim lan doğrusu. Ağamın özü yine duruşu, yine ahvalı hazır ki gündeki. Yine şurada komşuları yaş kette insanlar aldamasa gerek benimse. Komşuları şurada görüp oturttu. Şu niçil damından bana şu ahvalda yaşak yatırlar. Şimdi 10 yıl bula geldi, bir elden şu caya köçük geliyen vakları bir yakşı mehnet etip, bir öz yerişten etip bari atırgan, bir kolumda bir işi kâra bari edip, hemmeye gerekli bulup, hemmelerin işini etip, bir kolu gül bala edip, yakşı bari atırgan, mesela caylarını salıp, bir üzü, şunu etip, bir yakşı işlerini başlayatır edip, mesela cayonlarını alıp, bir başka işlerle bari atırgan bala, şimdi keserlen yine bilen birden doktak kaldı. Ama arayanda kesellik üzerine üzü karızdarlıka batıp gitti. Van'dan karız alıp davalanış için. Ailesen bozulup gitti. Hemen sen tenal baytı veriş gerek. Tamam. Ailesi bozulup gitti. Ana ne diyemiz? Ağır akvala çık kaldı. Şimdi kışlakımız insanları bir yaman insanlamaz. Biz yani bu şarabat yeli bir ağız bir yetilikli yurt. Yardan berip durdu. Elimize mi yardan berip durdu? Kolundan geleyen çe. Kolundan geleyen çe bop durdu. Evet, komazalarımız mesela aksakalımız, yeni sevetlerimiz onların kolundan geleyen çe yardan kılıp durdu. Lakin hazır bu şirketimiz ne, ülkemiz ne bir Çinli. Yola koyup yer şu için her köprak
Mablağ gerek yok, özünü bir davalatıp alışımız gerek. Bir isicay bilen temille biraz gına bir eldemiz kış. Şura bilen bir temille barış için. Abunatçılar iltimas sizlerden bir yardım kılıp. Kıl taşıp bilmezseniz hiç olmasa yani de like basıp mı? Tarkat adamın bir yolunu etinler. Bir adam tarın etmeyen bilen bir adamın like'ı bilen yine bir adam görse derken yine bir abunatçılarımızın köpelse. Diçelli Mikayası gen gelip varsa özümde fikrim yani bir yardım et onu adam tapılışı ihtimali köpeğe erdiğime hiç olmazsa bir like basıp koyunla bir neyse şu bloggerlerimize hem kette rahmet aslında mahalle komlarımıza hem gelip yardım etip durdu onlara hem kette rahmet ben beraber hazır muhtaç. Doğru. Doğru aytasız. İndi şurada hürmetli yurttaşlar, hürmetli abunatçılar şu ağamı üyeni yine bir mertek görsəmiz. Yaşaş şaraitini, yaşaş tərzini. Yine bir de uqlu oyacağı yan başında şifir etilgən. Şunu yan başındaki yine samallayda durğancay. Bir neyir desenizlə. Məzil neyse tətip ötəlik? Ətifən gəli məzil? Karmış kışlağı, Şirabat mahalləsi. Səbir Kanat köçəsi, hürmətli yurttaşlar. 16-cı üy. Şurada indi pəstə telefon nömrəyi qoyamız. Bemal alış telefon vurub, ağam bilən gəpləşib, bağlanıb, kimin köynündə yıxsanı buladan olmasa, yardan bərəsdir, niyyətləriz buladan olmasa, telefonlaşıb, gəlişləriz mümkün. Yine karta apı 3000 lirtdə dedilər, hürmətli abunatçılar. İndi bir de ağam özündə karta yox, doğru çünəslə, şurada şünçə insanla oturub dinə, onun tərəfini görsətəlimmək, kameratçım istədi. Məcburan ağama karta açdırınca özümü kartamı koyama. Ana ondan ki Sberbank karta koyamız. İş başlanıb gedincə. Ana pul düşkəndən ki işini başla bərəmiz ta. Ağama özünü karta açdırıb bərəmiz. Hazır başqa imkanımız yox. Kolumuzdan başqa heç işlətib bilməyimiz. Səbəbi koyan kartamıza pul düşmündür təkən. Şunun üçün məcburan özümü kartamı koyama. Şunun üçün doğru düşünəslə. Bana bu masa karta koyacağım şərtə məsəlidir. Şu ağamın özündə karta olsa kartasını koyup bəlkə istəyəm. Probleması yok, kəll arxısı yok, şu yaxşadım ona indi. İndi doğru düşünəsdə. Ağa, əvvəl həmşə hürmətli yurttaşlarımız bilən, abunatçılarımız bilən bir salamlaşıb ərin indi. Köylünüzdəki gəplərinizdə aytın şu abunatçılarımıza. Yardım bəhsənin soruyma. İltimas. Yardım bəhsənin soruyma. Şuna dövünə vurub, nəhz qalına. Hadi size məhəllə tərəfdən heç kanda yardımla görsətilmədi axın həli məhəllə tərəfdən. İndi bizə şöyrə xürmətli abunatçılar məhəllə rəisinə təklifəti qoyubmuz. İndi məhəllə rəisi əgər gələdə olmasa məhəllə rəisi bilənəm gəpləşəmiz. Şurada xürmətli yurttaşlar, xürmətli xalqımız zədənəm iltimas etib soruyma. Şu fukarağa özlərinizdə kollarınızdan gəlincə yardımlarını bərişləyiz soruyumuz. Ağa fərzəntinizi gördünüz mü? Gəldiləm yanınıza? Həli gəmədən? Xuda xalasa tez güllədə atapliyini yətəmiz beynini, katiyolətəmiz ana ondan keyin fərzəntinizinə gəlib şöyədə ailəvi oturasla, yaşısla xuda xalasa. Şöyədə bizərə şu təklif etkən insanlara rəhmət, şu ağamızını xalaqvalını sorab durdular. Tünində bir kristil buradır, vurdum. Vurmadım. Köpçelik insan şu ağamızın sorab durdu, şu sorab durgan insanlara rahmet. Ağa özü izlə telefon var mısın? Telefon nömeri izlə, ay tipərin gəli? 99-lıq. 216. 50-38. Özü izlə nömeri izlə, xəyin. Xürmətli abunatçılar, BMAL-6 telefon vurub, bağlanışlarınız mümkün. Ağam bilən gəpləşik, görünlə, sohbətləşinlə, kimdən içik yardan boladan olmasa, şu ağamıza yardan bərinlə. İndi əldimiz qış boğallıq səbəbli, birinci o çirtdə bizə azı atapliniyanı qılıb alışımız gərək birə. Atapliniyanı nərsələ alışımız gərək, atapliniyanı onun atışımız gərək. Səbəbi, ucu hazı mən donut turpma içanda durub. Üydən köçə istib oturtdu da, şunun üçün kollarınızdan gençə bir yardımlarını kılsanızla şu ağamıza. İndi ağamızda köp özünü gəplətpən bilməyimiz. Biz hələ o nəməz, nə o dedi, bir yıqlab nətbərişləri şərtəməməz. Üzü görünüb durğan nərsə bu, görünüb durdu. Şu kollarınızdan gəsə, bemalar şu ağamıza müraciət ətinlə, bir bağlanıb görünlə, bir özü bilən sohbətləşib görünlə.
Yardımlarınız olsa bir malal yardım verinle. Yine yaşayış şəraitleri. Şimdi doğru düşünürük. Şimdi bize hem duvam köp mersen vədə etib bilmiyiniz. Şu sizler nav etib verdiyseniz de bize şunu kılıp verəmiz. Şimdi birinci o çerdə ləkin atapliniyanı kılıp alışımız gerek. Birinci o çerdə atapliniyanı kılsaq. Arayan tərəf ki inana bir yap pola verədi xuda xalasa. Şurada indi azı məhəllə rəisinin təklif etib köpümüz dedik. Az məhəllə rəisinə yenə bir bağlanıb görəmiz. Əgər gəmidə olmasa video atıb durub getə verəmiz. Hörmətli yurttaşlar, hörmətli abunəçilər, şurada az yenə məhəllə rəisini özü bilən söhbətləşib bilmədik, lakin xatın-qızlar komitəsi rəisi bilən gəpləşdik. İndi verdə azı köp nərsələri aytdılar. Siyomka qılış imkanımız olmadı. Yardan bərgən mi istəyirdilər? Ata plenya qılamız da turpumuz, başqa da turpumuz. Lakin hələ bir yerdə bizə düşən məbləğ yox. Şunun üçün iltimas edirəm. Şu bir fark kaldırmalı şu insanı. İndi bir an tərəfdə çox vaxtdan bana şərait yaşayıb gətirəkən indi doğru düşünüşümüz gerek. Məhəllədən həm şunda yardımlar indi qılınanmı, qılınmanmı bizə onu toşni anıq faktları bilən bilmiyimiz. Lakin yardım qılınanmı olsa indi bizə məhəllədə tədbirkarlar adət tutdu, başqa adət tutdular. İndi məhəllədəki tədbirkarlar Moşd ağamızın bilməsmi ni şərait yaşayışını. İndi şurada görüb oturmasa tədbirkarlar, şu məhəllənin tədbirkarları şöyle bir yardım versenizle, yine sizlere şu iltimas edip çıxıb durmaz. İndi ondan keyin açıp təkidlədilər ki, şu tədbirkarlar bilən bir gəlikdə bunu edip verəmiz, atapliyini edip verəmiz dedilər. İndi hələ bunlar, indi nav, kuruq gəp bulamı, ya bulmasa klamla, şu nərsələ bilən ağzı bətəfsil gəpləşəmiz. Əsas hürmətli yurttaşlar, hürmətli abunaçılar görev arası da pəstə karta nömer koyuladı. Telefon nömer koyuladı, bimalal bağlanıb, müraciət etib, gəpləşib, hal ahvallarını soraşlarınız mümkün. O da xalasa görev arası da. 475-ci Salli Təyənç Pünkti, Özbekistan Respublika İçki İşlər Vəzirlik, Xarəzin Vəliyyəti, İçki İşlər Başqaması, Yəngərik Tümeni, İçki İşlər Bölümü. Əpki öz izni danışdırıb, şimdi. Mən Şirabat Mahalləsi, Xatın Qızla Faalı bulamam. Şirabat Mahalləsi, Xatın Qızla Faalı. Adınız? Bu dərgəmə nəsibə? Nəsibə, kəl. Ləbə. Dövrə bir müraciət gəlib çıxdı da, maa, şu fukara tamamından. Aman. Şu fukaraqa indi bizə, nə oldu bir kollarımızdan gəgəncə, şu xalq bilən bir gəlikdə şu yardan bərcək biz. Aman. Şuna sizlərin bir gəlişimizdən maqsad, şu fukaraqa kanun dairəsindən çıxmama xalətdə yardan bərinlə də. Gəlib durubmuz. Aman. Şu fukaraqa əvvəl navi yardanla görsətilingən, əvvəl dəmir dəftərdə bağım edilə, əvvəl niçik yardan bərgənsizlə, şuna haqqında bir azqına bir məlumat bərsəniz. Ana ondan ki, sizlə bilən bir gəlikdə bizə nəyə maqsadımız bir önün üstüdən gülüş, ya ki, olmasa bir önün kəms dişəməz. Şu fukaranı kollarımızdan gəgəncə şu ayaqa turuzu bəriş maqsadında gəldik. Aman. Şuna kolunuzdan gələ donbosa kanuni tərəfləmək, kanun dairəsindən çıxmadan xalda bir gəlikdə iş görüb, şu fukaranı kollab, qatlayıb, ayaq atınızı versək, istəyə bilən bir gəlikdə. İndi azı məhəllə rəisimiz yox dediniz. Ama iş bilən getmədilər. Şuna indi özünüz bilən söhbətləşəmiz? Mən bilən söhbətləşsəniz. Rəhmət sizlə, şu şünçəklə fukaraları oylab, şimdi addi xalqını oylab, şu yolunda hərəkət edib gəlləriniz üçün kətdədən kətdə rəhmət birinci ləftən. İkinci ləfdən bizə anamın niyə fukaramız bağ, bağlıqını, səbəb, şu İrgəşam, mən özüm, birinci özüm aytıb ötsəm, 2021 mayda işə düşdüm, 5-ci iyununa da buyruqım çıxan. Kəgən, bizə anamı yürütüb durğan məxəllə, urunbasar edik vaxtı, yürtülə dedik. Keyin qayta səyləş buldu ki, Xatın-qızla faalı ştatı cari etildi. Keyin Xatın-qızla faalına səyləndim. Təyinləndim anı qırağı. Keyin Sapay Birgəşli ailəsi pandemiya vaxtında 2020-ci ildə temir dəftərə girtilgən, kəm təminləngi ailələr rəxətinə girtilgən bulub, özünə yaraşa maddi yardım, səxavət və köməkdən azıq-avqat məhsulatları, hər xili şu hökumətimiz tərəfindən, xamilərimiz tərəfindən, qalavərsə məhəlləmiz, fukaralı tərəfindən kömək kürsətilgən. 2021-2022-ci illədə
Temir dəftəriyə ruh ata koyuşda İctimai yegan restor arkalı ban tərəf Fukara Sapayev Ergeç kəm təmirləngən aylalara təyin edən o nafaka yəni bala pulu. Ağamız şunu? Aladı. Aman ne? Arizanı siper kitlisku Ergeç'a azad ekkin, doğru mu? Ötmet de baktım ama. Kim ait bu gepne? O atana kizi aldı mı lan Erdoğan'ı? Ama? Ma pul bağma da sen bana. E sen hazırın lan pul alıp oturgan adam. Plastik açılgan adam geledi. Gepleşesiz. Sapayıp Ergeç İbadullah'ı içmişsiniz. Sizin balanız Ümit Bey'e her ayda 250 bin son nafaka teylanadı. O bala pul aldı o. Ama? Yardan pulu yardık bir de. Ben verdim bir de. Yok. Yok. Bala pulu açıp tuttu bir an taraftan. Bala pulu alasız mı? Şimdi Ula kendim aradım. Ben onun bana gidiyorum. Şu alıp oturttular. Ama. Niçin Ümit Bey musikalli mektepi yani daire yön alışında, musika yön alışında rayona katına bakıdılar. Şunu ihtiyaçlarına sərflense gerek. Şu bala pulu, bala nafaka boğandan ki şuna sərflense. Şunları. İndi hazır bir an tarafından yine görüp duruşunuz mümkün. Özü inmedik görünüşünden. Aha. İnsult olarak geldi. Aha. Şunu size de şu mahalle tarafından bir kömek edip durup şunu grup parçı kanadın, kanun dairesinden çıkma halette bir imkanı var mı? Şunu imkan kılıp verip bir yerden kılıp görsatıp beklesin. 2021 yıl Mart ayında Özbekistan Respublikası Prezidentimiz tamamından çıkarmadan kanun dairesinde özünü nafakalıkla şey mehnetke layakasız fukaralarını görüntü durgan olsa çıkarışa hareket etmemiz. 2021 yıl İyul ayında Sapayev Ergeç'e bize müracaat ettik. Siz ne? İşte şu invalidlikke çıkarıp veremez. Yatkan kavazlarız olsa. Taşkent'te de diyeceğim. Taşkent şehrinde mi? Taşkent vilayetinde mi? Şimdi ahvala çıkken ekelle. Hop, boptu. İstoryalarınızı aldırın. Şu derselere kömekleşemiz size dedik. Yakşı dediniz. Kegin yine bir mertte geldiler. Hatını bilen, ban taraf turmuş ortağı bilen acıraştılar. Şu vaxtı sudunu, hulasasını bizlere nelerin ekkelişi gerek ku alıp koyamak. Acırım bu ailelerini ruh etti alınca vaxtı. Kalaz nekken vaxtım Ergeç ağa özü. Özüne kömek etemiz de bir neçen mertte aytıkanımız. Bir mertte varsa komşusu Maksut ağa bakken. Yani bu anayan komşunuz. Kan Ergeç ağam doktorlarla alıp vardım evine. Kan Ergeç ağam desem layda cay salıp işle bürttüler yani. Ağustos'la Lay'da cay salıp işle bürgen ustanı ki şundan yok bunu yanında şu yingilrak işlere ekite de lokşuydu de ben doktorlara müracaat edip bunu görsetiş için vardı. Kolumuzdan geyençe yardım et etemizde hareket edip şu vaxtdan özü baş vermeyeyim mi ne desem gelmeyin yanımıza şu ne bürdüler. Bu masamını ictimai yankı Ximayaga muhtaç kigen bir yandan kesel vertlikini inabet alıp grup bağa çıkarıp ikinci grup nagir hanımı, üçüncü grup nagir hanımı çıkarıp nafaka təyil etip bercek edik. Ayta versin yine özü. Boğanmışla Ergeç abi. Şimdi boğanmak ayıp tuttuk ne etken? Boğada ne yap? Beni bulur. Bağırmayan bu tutturla. Yok sizi tapıp durmuyor gene ki. Mahsuda konuşsa bana. Aryan taraf komusu. Ban tarafı Mansur, Aryan'ı Maksut Mahır. İndi şuna yani. Kaç hatta yine bir doktorların teklif edip durup, köşe doktorların şöyle teklif edip durup. Yine bir şu işiniz, biz ikimiz şunu kılıp köşek ne deyiz şuna? Yakşı bir bala. Hiç şundan kaytıp ya bir size yok degen maksatta ya bu masakisinde kükrek izleyin talep. Ne için o dese ben bu şünçesiyle şündep dursa bize özlerimiz, fukaramız bulup durup bize yardım göstermesek doğru gelmez. Bağlıdır, rahmet size. Bu fukara yine şu mahalle tarafından şu tedbirkarla bağlanınız yani telefonda yapışkenimizde şu tedbirkarlarla birlikte şu hanadanının bu istihbarışını çarelerini görsek yani ondan ki ferzentini barıp durup etkileyip şu özünü üyünde yaşasa şu ferzent ağzı ferzent hem indi üyü soğuk boğan için gitip oturgan eken yok üyü soğuk boğan için emez başka mamalar var doğrusunu ayıtlar geri geçer bak, bak ben ilk de
Yok, bak bilmedim ben. Siz ne yanınızda Ümit Bik gitmiş ekendi. Ben Ümit Bik bilen gəpləşik qurma. Mektepte psikologla bilenem gəpləşik qurma. Mən o mektepte psikologladan sorğan vaxtımda apan bilen kalasam mı ya eken yanda yaşasam mı deyə vaxtda Ümit Bik ne olup cevap ver qurdu özünüzə? Mən de kalamam. Aa, dedem yanda kalaman dedi. Şunda siz ne o dediniz sonra? Ümit Bik'e ne o dediniz? Hiç ne o demedim. Hiç ne Ese balası ba, yaxşı təhsil alıbdı. Üzünü hatınını bilən acıraşkan bolsam, kaynanası, ban tərəfini kaynanası var, Ruzgül apa deyə. Ana Ruzgül apana hazır yana aldır yatırma, eşit dursanız. No yardımla görsətib oturubdu Ümit Bikə balasını ya İrgəşanı bizə bir karol bir ne kaldırganımız yok. Kulağa şükür. Hemen her sesini kolumuzdan genç. Kanun dairesinde doğru giyen takdirde şu yardımlarını görsatıp oturtmuz. İnan gelene hazır. Özü izlem, gepleşip görüşürüz mümkün. Ya, şimdi bir de ben köpeğin çeşi Ayla ve Mamma'ları çıkarmıyorum ben de. Şimdi bu Ayla ve Mamma burada olmasa onu öz ara. Ava, öz ara. Lekin bize onu Ümit Bekini Nahalni ya spesialim sen deden bile yaşama ya deden bile onun bulasa yok. Kayta Ümit Bik, ekenin havarını aldın mı, dedengi gördün mü, o kat yebirip meken, na yebirip meken, çay içip meken, sonra tuturadı. Hava deden palan yerde işte yürüptü, deden palan kesilebilen yürüpteken, pul tap yürüpteken, ya bu masa yiyemek içmek evveci bayken de aytıp duradı. Gerek olsa telefon numarım ben ba, telegramdan yazışıp duramız Ümit Bik bile. Şu ağamızın erkek doktorlar bilen gelsin, şu məsləhətləşən halda ikinci, üçüncü günü şimdi özləri görmək tabii ki onu şu imkanının burada olmasa şu yardımlarını göstərib anamdan ki şu məhəllə rəisi bilən bir məsləhətləşən halda şu üyləm qızıb belədə on bir imkanlarını tutsa xuda xalasa əlimizdən gəyəncə şu tümənimizə şu şuradakı Karmış Kışlağı Karmış Kışlağı Şerabat Məhəlləsi şimdi bir ağamız yaşadıkken görüp özlerimize etçilik gittik. Şu bir ayakta turup gitse bize hem bir köyümüz şad olup şu ağamızda bir dileğini alabilirsek bu olurdu. Bize de hiç kendi bir ya yamallaş, ya karalaş, ya aklaşmak satın demez. Evet. Bu an her sene göstermiş için geldik. Size rahmet, işlerinizi alın, muvaffakiyet dileyim. Sen... Ese bir yelikte huda halasa şu ağamızın ayakta turuzu vergenden ki, anamından ki, sohbetle çağırırız. Ese hürmetli yurttaşlar, hürmetli abunatçılar. Bu videomuz şöyle özlü hayatına yeterli. Gördüğünüz borçlarımızın öykü, pəstdə karta nömerleri koyulgan. İrgeçamızın özünün telefon nömerleri koyulgan. Şu məhəllə tərəfdən əminə yardım kılamızda tutdular. Bir fark olmadılar. Bir gelikdə sizlə bilən xuda xalasa bir yakadan baş çıxarsan, masadan muvaffaq iş kılgan bulalım. Xalasa, acilə məhəllə rəisi bilən gəpləşdik. Xuda xalasa kolumuzdan gəncə yardım bərəm istədilər. Siz hem xuda xalasa şu bəyan tərəfində canlı durub, üylən kızdırıb, fərzəndlərinizə gəlib şu bağrınıza yine xuda xalasa xürmətli şöyədə xalqımıza karab durmuydu, kollarından gəncə yardan bərədilə. İndi o kartağa pul düşmündür təkən, ləkin pras motoru yaxşı tartdı birincisində. İndi inşallah şu işini başta versək, arayan tərəfində hem bir xuda xalasa sizi başınızdan ilk etsək, ana ondan ki arkayım olub getəmiz inşallah. Həsən xürmətli abunatçılar, xürmətli yurttaşlar, xürmətli bizən 206 fotoğrafına, 206 uçular. Bərcəyinizə rəhmət, bir like-larını basıb, kollab, kuatlab durasla deyən ümiddəmiz. Mənə doğru düşünəsində kartasına pul düşmədi. Şunun üçün ya əpkəmi özü video ətüşdən baş tartdı, kartasını qoyub bəri əpkəm. Şuna özünüzü kartanızı koyun dedi, ləkin şu İrgəşama kart açdıramız. Özünün adına kart açdırıb, şuna da onu koyup bərəmə, ana ondan ki kartı açdırganı özünün kartasını koyup bərəmə. Beyim alal, ixsan kılıçlarınız mümkün. Xuda xalasa, üydə yalqız atanın ikinci kısmı tüyədi. Xuda xalasa, yenəm gələmiş yergəsəmiz yanaşıyor. Abunatçılarımızdan rəhmət də bərin indi, şöyə də görüb oturuq. Maladeyiz, sağ olun əsə.